Cənab Prezidentimiz İlham Əliyev, Cənab Başprokuror Kamran Əliyev, sizə müraciət edirəm. Mənim qardaşım 15 aydır ki, Sahil Babayev və Vüsal Nəsrinin sifarişi ilə mənim qardaşım həbsdə yatır. Bakı şəhər sakini Alışanlı Ülvi Asifoğlu kanalımıza müraciət edib. Ülvi bəy iddia edir ki, onun qardaşı, iş adamı Alışanlı Tural Asifoğlu düz 15 aydır ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və onun mavini Vüsal Nəsirli tərəfindən şərlənərək həbs edilib. Şikayətçinin sözlərinə görə mavin Vüsal Nəsirli Alışanlı Turaldan 137 min rüşvət istəyib. Tural rüşvəti verməkdən imtina etdiyi üçün də şərlənərək həbs edilib. O, qardaşının haqsız yerə həbs olunduğunu və tezliklə azad olunmasını istəyir. Məhz buna görə də Prezident İlham Əliyev və Baş Prokuror Kamran Əliyevə müraciət edir. Cənab Prezidentimiz İlham Əliyev, Cənab Baş Prokuror Kamran Əliyev, sizə müraciət edirəm. Mən iş adamı Alışanlı Tural Asifoğlu, onun qardaşıyam, Alışanlı Ülvi Asifoğlu. Mənim qardaşım 15 aydır ki, Sahil Babayev və Vüsal Nəsrinin sifarişi ilə mənim qardaşım həbsdə yatır. 15 ayda biz hər yerə müraciətlər eləmişik. Baş Prokuror Kamran Əliyev sizə bizim müraciətlərimiz heç biri çatmayıb. Nə Prezidentimiz, heç birinizə müraciətlərimiz çatmayıb. Çünki bizim müraciətlərimizi, hara müraciətlər eləyirik, deyirlər ki, sənin qardaşın Sahil Babayevin zakazı ilə içəridədir. Heç bizim məktublarımız da getmir. Cənab Baş Prokuror, Cənab Prezidentimiz, xahiş edirəm, mənim qardaşımın tapdalanmış hüquqlarını bərpa edəsiniz. Mənim qardaşımdan Vüsal Nəsirli, Sahil Babayevin mavini Vüsal Nəsirli, mənim qardaşımdan 137 min rüşvət istədiyi üçün mənim qardaşım həbsdə yatır. Mənim qardaşım tutulmamışdan bir neçə gün əvvəl, Cənab Prezident, Cənab Baş Prokuror, bir neçə gün əvvəl mənim qardaşım video çəkib, öz tutulması üçün, bilib ki, bunu saxta ittihamla tutacaqlar. Onun üçün video çəkib. İndi mən onu kanal 13-ə təqdim edirəm. Onu paylaşdıracaq. Cənab Baş Prokuror, Cənab Prezident, xahiş edirəm mənim qardaşımın tapdalanmış hüquqlarını təmin edəsiniz. İş adamı Alışanlı Tural Asifoğlu isə öz müraciətində bir sahibkar olaraq hər zaman vergini vaxtı-vaxtında ödədiyini və heç vaxt korrupsiya hallarına yol vermədiyini bildirir. O deyir ki, Sahil Babayev onu 480 min manat yeyintidə ittiham edir. Daha ətraflı sözü gedən video müraciətdə. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Heydəroğlu Əliyevə müraciət edirəm. Hörmətli Cənab Prezident, mən Alışanlı Tural Asifoğlu, sahibkarlıq fəaliyyəti ilə məşğul oluram. Dövlət və fərdi sifarişləri yerinə yetirən bir neçə tikinti şirkətlərinin sahibiyəm. Sizin sahibkarlara diqqət və qayğınızı hər zaman hiss etmişəm və bunun şahidi olmuşam. Mən də bir sahibkar kimi, bir vətəndaş kimi, dövlətimə və dövlətçiliyimə, İctimai işlərdə də fəal iştirak etməklə hər zaman xidmət etməyə özümə borc bilmişəm. Cənab Prezident, sizin 2014-cü il 20 gün tarixli sərəncamınızla Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sifarişi ilə sahib olduğum şirkətlər 31 ədəd fərdi yaşayış evlərinin tikintisini icra etməyi tenderdə qalib olmuş və 31 ədəd fərdi yaşayış evin 27 ədədini tam olaraq istismara vermiş. 4 ədədinin isə təxminən 30-40 min manatlıq işləri qalmışdır. Cənab Prezident, bu işləri tamamlamaqda səbəb isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində qalan külli miqdarda maliyyə vəsaitimizdir. Yəni 157 min 321 manat. 2018-ci ildə Cənab Nazir Sahil Babayevin Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri təyin olunmasından təxminən 3-4 ay sonra mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə getdim. Orada Cənab Nazir Mavini Vüsal Nəsirli ilə görüşdüm. Vüsal müəllim mənə bildirdi ki, bu vəsaiti, yəni 157 min 321 manat maliyyə vəsaitini verməyəcəklər. Ona görə ki, o köhnə rəhbərliyin dövründə qalıb, dövründən qalan borcdur. Bunlar isə borcu verməyəcəklər. Mən də ona bildirdim ki, yəni köhnə rəhbərliklə mənim heç bir işim yoxdur. Bu mənim dövlətdə gördüyüm işdir. Mən yəni dövlətin nazirliyindən istəyirəm bu pulu.
Musa müəllim mənə qəti olaraq mövqeyini bildirdi və mənə dedi ki, sənə 2019-cu ilin mart ayına qədər bax veririk. Əgər o qalıq işlərini tamamlamasan, səni baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinə verib incidəcəyik. Bax, belə də dedi cənab prezident. Mən də həqiqətən sizin sahibkarlar haqqında dediyiniz bütün fikirləri dinləmişəm, sizə güvənmişəm. Bunların bu hədə qorxularından çəkinmədim. Bu Vüsal müəllimlə görüşdən sonra mən başladım cənab nazir Sahil Babayevə rəsmi müraciətlər etməyə. Ən azı 20-30 dəfə cənab nazir Sahil Babayevə müraciət etmişəm. Elə gün olub ki, bir gündə 5 dəfə telegrama vurmuşam. Yarım saatdan 40 dəqiqədən bir ki, cənab nazir, xahiş edirəm bir sahibkar olaraq şəxsən özünüz məni qəbul edin. Mənim şəxsən sizin özünüzə deyilə sözüm var. Bu qəbul etmək bir tərəfə cənab prezident. Heç mənə zəng edib maraqlanan da olmadır ki, sən nə istəyirsən. Bir də onu bildirim ki, cənab prezident, bu işləri gördüyüm müddətdə mən bütün dövlət büdcəsinə ödəniləsi bütün vergilər ödəmişəm. Təxminən 300 min manata qədər dövlət büdcəsinə vergi ödəmişəm. Bunun araşdırmaq sizin üçün heç nədir. Cənab prezident, 2019-cu ilin fevral ayında mən təsadüfən Asan Radyoda canlı yayımda gördüm ki, Sahil Babayev orada iştirak edir canlı yayımda. Və mən bu canlı yayımla, canlı yayım münasibə vasitəsilə Sahil Babayevə müraciət etdim. Bu müraciətin səhərsi gün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məsul bir şəxs mənə zəng etdi. Mənə bildirdi ki, yəni mənim bu əməlimi tənqid etdi. Mənə bildirdi ki, sən gərək belə etməyərdin. Əgər sən bu pulu alacaqdınsa da heç bugündən sonra ümumiyyətlə almayacaqsan. Cənab nazir sənə əsəbləşib, cənab nazir müavini Vüsal Nəsirlə sənə əsəbləşib, kin yaranıb, özün bilərsin də, mənə belə dedim. Təxminən bunun üstündən bir həftə 10 gün keçmişdi. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsindən mənə zəng oldu və mən ora dəvət etdilər, mən ora getdim. Gedəndən sonra dəhşətə gəldim. Təsəvvür eləyin, cənab nazir Sahil Babayevin şəxsən öz imzası ilə məktub göndərilib ora ki, güya mən Alışanlı Tural 480.100 manat dövlət vəsaitini mənimsəmişəm. Cənab prezident, mən də onlara şifalı olaraq, ilkin olaraq dedim ki, bu tam böhtandı, şərdi və xahiş etdim ki, obyektiv araşdırma aparılsın. Sizin ölkə daxil apardığınız islahatların və hüquq mühafizə orqanlarına ədalətli olmaqları ilə bağlı verdiyiniz tapşırıqların nəticəsi olaraq həqiqətən də korrupsiyaya qarşı mübarizə baş idarəsi çox obyektiv araşdırma apardı. Xüsusi ekspert qrupu yaratdı, Fövqəladə Hallar Nazirliyindən əməkdaş dəvət etdi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bir əməkdaş dəvət etdi və korrupsiyanın öz əməkdaşları və mənim iştirakımla biz bir neçə gün rayonda qaldıq, bütün evlər yoxlanıldı. Yoxlanılandan bir həftə sonra heç bir maliyyə yenisinin olmadığı üzə çıxdı. Yəni, bu rəy düzdür, bugün mənim əlimdə yoxdur, yəni mən korrupsiyaya qarşı mübarizə idarəsində müraciət etdim onunla bağlı. Mənə bildirdilər ki, istintaq materialı sayılır, ona görə də bunu sənə verə bilmərik. Cənab prezident, mən bu yeyintinin olmadığını biləndən sonra onsuz da bilirdim, lakin araşdırmanın nəticəsini gözləyirdim.
Bundan sonra mən yenidən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə getdim. Cənab Nazir Mavini Vüsal Nəsirli ilə görüşmək istədim. Vüsal müəllim məni qəbul etmədi. Məni bir başqa məsul şəxsə yönəltdi, onunla görüşdüm. Amma telefonda mənə dedi ki, yeyimtin olmayıb, lap yaxşı. Amma biz o vəsaiti sənə verməyəcəyik. İndi flankəs müəllimlə görüş, yəni flankəs müəllim deyəndə ki, Heybət müəllim İmanoğlu. Görüş, o sənə hər şeyi izah edəcək. Mən də Heybət müəllimlə görüşdüm. Telefon danışığımız da oldu, görüşümüz da oldu. Heybət müəllim mənə bildirdi ki, yəni bu vəsait sənə verilməyəcək. Sən aktla o vəsaitdən imtina et, nazirliklə sənin firmaların arasında aqt tərtib olunsun, o vəsaitdən imtina et. Bizim öz şirkətlərimiz, yəni tikinti şirkətlərimiz bu işləri tamamlayacaqdır. Yəni mənim o yarımçıq qalmış 30-40 minli işimi o, onların öz şirkəti tamamlayacaq. Mən yenə də bununla razılaşmadım, cənab prezident. Çünki bunlar nazirli olaraq mənim sahibkarlıq fəaliyyətimi sözün həqiqi mənasında iflic vəziyyətə salıblar maliyyə vəsaitini verməməklə. Onun əlavə mənim nə qədər vaxtım gedibdi, yəni mən Korrupsiya Qarşı Mübarizə İdarəsi ilə demək olar 6-7 aydır ki, hər gün ora gedib gəlirəm demək olar. Cənab prezident, mən sizə güvənirəm, mən sizə inanıram. Bir sahibkar kimi sizdən çox xahiş edirəm. Adı çəkilən nazirliklə, yəni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə mənə aramda yaranmış bu problemin, yəni nazirlik tərəfindən mənə qarşı olan bu qərəzə son qoyulmasına və mənim sahibkarlıq fəaliyyətimi bərpa etməyim üçün maliyyə vəsaitimin ödənilməsinə öz tapşırığınızı verməyinizi xahiş edirəm. Sizə əvvəlcədən təşəkkür edirəm. Çox sağ olun.